Mən istəyirəm insanları diqqətə çatdırım ki, iki gün mən telefonda qaldım. Dedim, ay Nizam, çox xahişirəm, neçə ildir siz bu xalqa xidmət göstərirsiniz? Nə olar, ikicə kəlmə ilə? Hə, yox, nə qədər mən xahiş elədim, dedim ki, əlini gətirirəm, sizlə görüşdürəcəm. Hə, dedi, əlini gətirir, görüşdürəcəm, nə olar, kənardan bir balaca çıxış eləyim, yaxşı da, amma birinci və axırıcı dəfə olsun. Neçə ildir biz Nizam müəllim haqqında danışırıq? Qəhrəman adam. Qəhrəmansın, həqiqətən. Valla. Valla, helal olsun sənə. O çox yaxşılıqlar eləyib, amma... Heç vaxt istəmir ki, onun adı çəkilsin və üzü görünsün. Özəllik oldu. Xalq görməyib onu, amma bugün, demək, Elgizlə izlə verilişində insanlar bu kişini görəcəklər. Çoxsu görsün məndən sonuçur ki, ay Elgiz bəy, necə adamdır? Cavandı, yaşlıdır. Ondan sonra cavandı, bəli, təbii ki cavandı. Allah canını sağ eləsin. Cavandı, insanın gərək qəlbi cavan olsun, gənc olsun, təmiz olsun. Və biz həcini indi dinləyəcək, diqqətimizi yönəldirik ekranlara. Çox maraqlı. Bax, nəvən gəlib. Görsən, əməliyyət olub, gözəl. İşimizə də eləyə bilirik. Bəs nə, bəs nə? İşidir, oynayır, oxuyur. Allah saxlasın. Allah saxlasın. Allah valideynlərinə toyunu görməyə qismət eləsin. İnşallah. İnşallah bir yerdə də oynayarız, gülərik, danışarız yalnız. Allah sizdən də razı olsun. Çox razı olsun. Allah saxlasın. Mənim heç nə yoxdur, valla heç nə yoxdur. Cəmadın fırıldanmış. Bilirsən, əsas vacibini heç kəs belə götürmür. Ramsı gəlir ki, kömək edə, kömək edə. Yalanla gələn də var belə. Valla biz də baxırıq öz cibimizə, yəni. Ziyadkarın puludur, mənim heç nə yoxdur. Valla, and olsun, bu cəmadın xalqın puludur. Ona qədər təşəkkür bu xalqa düşür. Zəvvarlara düşür ki, onlar gəlirlər buranı ziyarət edirlər. Yoxsa biz nə inə bilərik? Allah saxlasın. Sağ olun. Bax, görürsünüz, insanlara buradan çox gözəl mesajdır ki, bilin ki, sizin gəlib bu ziyarət elədiyiniz, bu ziyarətgaha gətirdiyiniz pullar belə körpələrin müalicəsinə həsr olunur. Ondan sonra burada yaradılan ziyarətçilər üçün şəraitə həsr olunur. Burada qan bankı var. Böyük bankdır, həci bunu yaradıb, qana ehtiyacı olan insanlar, xəstə olan insanlar, hansı ki onların imkanı yoxdur. Bax, onlar gəlirlər burada, pulsuz qanla təmin olunurlar. Bunlar çox böyük işdir, ona görə də Allah sizə can sağlığı versin, ömrünüz uzun olsun, həci. Çox sağ olun. Allah qorusun, Allah sağlasın. Ağadan hədiyyədir, biz mötəbər, kəsdələ mötəbər qonaqları bunlardan biri. Burada yazılıb, Allah qoru məni, dal tərəfindən yazıb, bir mürsün az ziyatiyyatından hədiyyə. Ağadan hədiyyə kimi var. Allah köməyəz olsun. Bu tarixi yaradmaq üçün də ayrı bir şey yoxdur. Qızıl hamımızda bir azdır, çox da vardır. Həncə bu həmişə qalacaq, vəxt gəlcək, özü Allah sahib deyəcək ki, mən gedmişdim babamla, nənəmlə, indi bugün özü baba nənə olacaq. Onun üçün tarixi edəcək, filan yedir. Biz də ölüb gedəcək, yəni ki, qalmadır, gəncək.